Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Deməli, bildiyiniz kimi, artıq həm müəllimlərin işə qəbulu imtahanı, həm sertifikatlaşma imtahanı üçün hazırlaşan müəllimlərə çərçivə sənədi təqdim olunub. Çərçivə sənədi ə, hər bir fənninin özünə uyğundur. Yəni hər fəndən hansı tipdə, hansı istiqamətdə suallar düşəcək. E, gördüyünüz kimi bütün fənlər verilə və ən sonunda da e, metodika, pedaqoqika, yəni kurikulumdan nələr düşəcək, hansı mövzuda, hansı istiqamətdə nələr düşəcək, onlar qeyd olunub. Gəl indi e, biz kurikulumla birbaşa tanış olaq, görək hansı yeniliklər var. Hal-hazırda biz baxırıq metodika, pedaqoqika, hü hüquqi savadlıqdan bir ədəd sual olacaq. E, metodiki sərnişdəlik o nədədə pedaqoji psixoloji yanaşmalar, yəni nəzəri hissələrdən, pedaqoji hissədən 9 sual. Görürük ki, təhsil qanunu 12, 13, 17-ci maddələr, yəni təhsilin formaları da, təhsil alma formaları da, pillə səviyyələr, yəni ümumi təhsil haqqında qanun, bunlardan sual olacaq. Həmçinin yəni maddələrlə kitabdən tanış ola bilərsiniz. Dövlət standartlarıdır, şəxsiyyət yönümlü, inklüziv təhsil, yəni mütləq pedaqoji tələbələrdən də suallar olacaq. Etik davranış qaydaları artıq 2 ildir bilirsiz imtahanlarda çətin situasiya ə, tərkibində düşüb və yenidən buna hazır olmaq lazımdır. Metodika səriştəldik hissəsinə baxaq. Hansı ki burdan o sual düşəcək. Yəni kompetensiyalardan, təfəkkür növləridir, metakognitiv bacarıqlardır, bilik fəaliyyət növlərdir yəni onların tətbiqidir. Bloom taksonomiyasıdır, yenə yəni, emosional, psixomotor sahələrdir. Gördüyünüz kimi planlaşdırmadır. Daha sonra baxırıq, əlavə nə isə varmı? Cəlb olunma, motivasiya, refleksiyadır. PBL-də təlim strategiyalarıdır, yenə yəni, üsullarda hər hansı bir əlavə yoxdur gördüyüm qədərilə. Daha sonra şagird yönümlü təlimdə iş formalarıdır, inklüziv təhsildir ə diferensial yanaşma öyrənmə tərziləri bunlardan da əvvəl təalmuş olmuşduq. Qiymətləndirməyə yenə baxırıq. Məktəb daxili milli beynəlxalq istiqamətindədir. Ə, summativlər haqqında, diaqnostik, formativ, summativ qiymətləndirmə haqqında ümumdür. Rubriklər də əks əlaqədir. Yekunlaşdırıcılıq var və daha sonra beynəlxalq qiymətləndirmə, yəni TIMSS, PISA adı bulara e, onsuz da əvvəlcədən öyrənmişdik və keçirik pedaqoji, psixoloji yanaşmalar. Burada gördüyünüz kimi nəzəriyyələrdə hər hansı bir ə, dəyişmə yoxdur. Yəni Dewey-di, Piaget-dir, Vygotsky-dir olduğu kimi yerində qalıbdır. Yunqun introvert, ekstravert tipli şəxsiyyətləridir amma keçirik sinifdə sağlam ə, psixoloji mühitin yaradılması, e, sosial emosional öyrənmədir, bir balaca yeniliklər olacaq burada. E, yəni elə çətin olacağını düşünmürəm. Eyni zamanda buqran strategiyalar bunları əvvəlcədən öyrənmişdik, biraz daha genişlənəcək. Sinif otağının öyrənmə mühitinə təsiri burada da yeniliklər olacaq. Qısnama bulinqi əvvəlcədən öyrənmişdik. Şagird davranışının idarə olunması burada da bir balaca yeniliklər olacaq. Yəni gördüyümüz qədərilə e, kurikulumda e, yeniliklər elə nəzərə çarpan deyil. Yəni çox yenilik yoxdur. Qalır bunu öyrənmək, e, testlər üzərində tətbiq etmək. Yəni artıq çərçivə səhədi verildiyinə görə rahatlıqla hazırlaşa bilərsiniz, biləcəy hansı istiqamətdə, necə düşəcək. Təbii ki, bu dəfədə, bu miq imtahanlarında da ə, məntiqə əsaslanacaq. Yəni kitabdən düşəcək, deyə, əzbər tipində düşəcək deyə bir şey yoxdur. Ona görə öyrəndiyimizi maksimum dərəcədə tətbiq etməyi bacarmalıyıq. Burada xüsusi diqqətli ol, yəni bəzən sosial şəbəkələrdə də görürük ki, müəllimlər ə bilərsiniz ki, kitabdən heçin düşməyib. Yəni kurikulum 2 ildə, bu 3-cü il olacaq ki, sırf tətbiq xarakterli düşəcək. Yəni kitabdən əzbərləyim nə isə və yaxud da ki, öyrənim gəlib ordakı qayda düşsün, ordakı nümunə düşsün, belə bir şey olmayacaq. Yəni bunu ə, artıq gözləməyə də dəyməz. Miq imtahanları bilirsiniz ki, rəqabət tip lidə. Əlavə hər hansı bir sualınız olarsa, yəni çərçivə ilə qısaca tanış olduq. Ə, hər hansı bir sualınız yaranarsa, videonun rəy bölümünə qeyd edə bilərsiniz, dəyərli müəllimlər.